Moskvanın və bütün Rusiyanın patriarxı Kiril prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Məktubun mətnində deyilir: Zat aliləri, möhtərəm İlham Heydəroğlu. Azərbaycan Respublikası prezidenti seçkilərində inamlı qələbəniz münasibəti ilə səmimi təbriklərimi qəbul edin. Sizin yenidən ali dövləti vəzifəyə seçilməyiniz uzun illər ölkəyə rəhbərliyiniz dövründə qazandığınız ümumxalq etimadının göstəricisidir. Seçicilərin əksəriyyətinin sizə səs verməsi onu göstərir ki, insanlar sizin simanızda onların ehtiyaclarına və istəklərinə həmişə diqqətlə yanaşan, daxili və xarici siyasət üzrə aktual məsələləri səmərəli şəkildə həll edə bilən təcrübəli və nüfuzlu milli lider görürlər. Sizə möhkəm can sağlığı və həmişə ruh yüksəkliyi, rəhimli Tanrıdan kömək və Azərbaycan Respublikasının prezidenti ali vəzifəsində yeni-yeni uğurlar arzulayıram.